I'm sure alone without you by my side. But if you love Bu da Zenit, Bakının ən belə deyək, məşhur yerlərindən biri sayılır və Bakının mərkəzində yerləşir. Saat gecə 1-i göstərir, amma bu o deməkdir ki, insanlar bura toplaşır və əyləncənin məhz adını bu cür çıxarırlar. Buranın ən sevdiyim şey odur ki, çox vaxt ərəbləri buraxmırıq. Qaytarıq da. Gəlir camaca da, qızlarca da sataşır. Deyirik partizat var, bağlıdır belə. Gecə həyatı bir necədir Bakıda gecə həyatı? Bilmirəm, mənlə yaşayamamış. Gecəniz xeyir. Gecəniz xeyir. Bikerlərin, bikeların gecə həyatı maraqlı bizim üçün. Gecə həyatı çox maraqlı. Əsasən gecə həyatı nəyə maraqlıdır? Maşınlar azdır. Sürmək rahatdır. Hərəkət eləmək olur. Belə bir məsəl var. Gecənin xeyrindən gündüzün şəri yaxşıdır. Amma bəzi insanlar üçün gecənin xeyri gündüzdən daha çoxdur. Salam əleyküm. Salam əleyküm. Gecəniz xeyir. Gecəniz əla yaxşı. Satış nə yerdədir? Satış belə də normal. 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 Neçə qədər işləyirsiniz? Saat 12, 1, 2 və belə. 2 qədər. Ümumiyyətlə, 2 qədər müştəri olur burada. Olanda olur, nəşə olmur. Olur. Gecə həyatı daha maraqlıdır, tələbat varmı, yoxsa səhər həyatı, gündüz həyatı Bakının? Nə gecə, nə gündüz də deyək. Hələ heç bir turizm arasılığı göstərməyib, yeri Qəbələ şabahatdır. Özə ən yaxşı şabahatdır. Bəlkə günün dadına baxaq. Bu problem yoxdur. Mən istəyərəm ki, klientim çox olsun. Səhər saat hardasa 12-dən, axşam saat 12-ə kimi yəni fəaliyyət göstəririk. Cəmiyyətin maraq belədir ki, əsas uşaqlar maraq göstərir. Salam verir, 5 budur. Salam verir. Prost, qalın geyinim ona görə, qalın tərəfədən bir. Soğuqlamasın deyə qalın geyindirmişik. Öpür də, istəyən öpsün sən. Maçələməsən. Maçələ. Ay, sağ ol. Ağlı maçələ. 5-1 maç, 5-1. 5-1. 5-1. 5-1. 5-1. Öpməyiz. Oktyabr aydı. Harbisa payız öz sözünü deməkdə davam edir. Havala çox soyuqdu. Kargovudayıq. Bakının, necə deyərlər, ürəyindəyik. Onlar mənim dilimi başa düşmürlər, mən onların dilini başa düşmürəm. Pakistanlıdırlar. Başa düşürsünüz. Bəli, bəli, başa düşürüm. Burada yaşırsınız yoxsa qonaqsınız? Bəli, bəli, assalamu aleykum. Mən burada 12 ildə yaşayırım. Mən qaçqınlar refugiyəm. Azərbaycan maşallah çox qəşəngdir, gözəldir. Buradan mı qız almışsınız yoxsa Pakistan? Çox gözəl yerdir. Hamısı tut dünyada birinci Azərbaycandır. Mən saat 1-əcəm, 1-i görsən 2-əcəm. Burada olur ki, 3-əcəm, 4-əcəm işləyirlər. Qazancda fərq eləyir səhərlə axşamın qazancı? Daha çox axşam gecələr çıxır. Axşam da onu da gəlir tutasan. 83-cü ildən şoför işləyəm, 35 ildə. Saçınızı bir sözlə taksidə qalxmışsınız. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın. O üçün dilləndirdin də məni. Mənim işim odur. Beşə qalıb 20 dəqiqə biz Bakının ən yaxşı, belə deyək, ən gözəl küçələrindən birindəyik. Arxada görürsünüz Qız Qalasını və səhər saatlarında burada gəzmək həqiqətən qeyri-mümkündür və eyni zamanda maşınların səsindən dayanmaq da mümkünsüz hal kimi hesab olunur. Biz isə hələ davam edirik. Səhərəcən, saat 6-yacan məhz şəhərdə olacaq. Və
şahmat figurlarının arasındayım. Saat 5'i göstərir, 6 eşdir yavaş yavaş. Deminos Nərimanovdan gəlirəm. Nərimanovdan qaçaraqdan gəlirsiniz. Ay maşallah, yorulmamısınız? Hö, geçmişik. Alətlərdir, də tez olur. Açıq havada olan trenajor alətlərindən istifadə edirsiniz. İstifadə edirəm. Neçə ildir istifadə edirsiniz? Valla unutmuşam bax, amma çoxdur. Deməli, mən bu gəzməklə, bu səhər-səhər tezdən durub gəlməklə 40 ildən artıq bir zaman çərçivəsində məşğulam. Yaxşı mənada xəstəlikdir, çünki adam örgəndən sonra yatmaq mümkün deyil. Mən hər gün 4-ün yarısında, 3:30-da uyanıram. Artıq çəkilişlərimiz bitmək üzrədir. Taksi dəyib, fail istiqamətindən gedib üzrün şəhərə doğru. 6-ya bir neçə dəqiqə qalıb. Çoxdan işləyirsiniz, ümumiyyətcə? Hə. Neçə il olar işləyirsiniz? 16 il. Hər zaman bu ərazilərdə işləyirsiniz. Salam, sabahınız xeyir. Sabahınız xeyir. Necəsiniz? Sağ olun. Saat neçədən neçə qədər işləyirsiniz? Saat 6-dan 11-ə kimi. Hansı marşrut xətt üzrə? 24. Sabahınız xeyir. Sabahınız xeyir. Saat neçədən neçəyə qədər? Saat 6-ya 10 dəqiqə qalmışdan, bir də gecə saat 12-də axırıncı maşın çıxır. Saat 6 tamamdır və şəhərdə təmizlik, abadlıq işləri gedir. Yeni günə hazırlıqlar başlayır. Artıq burada deyə bilərik, Bakı, sabahın xeyir.